Dostlar, bu günləri sizlər üçün yaşayışlı belə bir 3 otaqlı evin çəkilişinə gəlmişik. Evimiz Binə Saxvozda, Ülvi Bağça yolunda. Məktəbə bağçaya, mərkəzi yola 350-400 metr məsafədə yerləşir. Kombisinə kimi var hazırdır. Əşyası satılıb. Bura gördüyünüz kimi 6-nın 3-ə geniş belə bir zal hissəmizdir. Burada evimizin bir yataq otağıdır. Kombisi var, qalır. Burada sanzer və sanitar qovşağı. Burada evimizin ikinci yataq otağı. Burada da evimizin mətbəx hissəsidir. İkinci marşrutun yoluna cəmi 20 metr məsafədədir. 160-a çox yaxın məsafədə. Gördüyünüz kimi koridor sistemlidir. Tam hazır köç yaşa. Qazı suyu işığı var. İndi də evin çölləsi tanış eləyim. Gördüyünüz kimi bu da evimizin çöl görünüşü. Həyətinə rahatlıqla maşın yerləşir. Asfalta cəmi 20-30 metr məsafədə. Kombisində kimi var, solun arxasında keçidi var. Qiymət 65 min manat. Real yenə endirim olacaq tələsin.